Şəkili idmançılar Respublika turnirindən uğurlu nəticə ilə geri qayıdı. Belə ki, Azərbaycan Capoeira tarixində ilk dəfə olaraq Solo Capoeira açıq turniri keçirilib. Bakıda baş tutan yarışda ölkə üzrə ümumilikdə 150-yə yaxın idmançı 15 fərqli yaş kateqoriyasında öz Capoeira bacarıqlarını sınayıb. 4 idmançı ilə təmsil olunan Şəkinin elə 4 idmançısı da medalla geri qayıdı. Onlardan biri qızıl, ikisi gümüş, daha biri isə bürünc medala layiq görülüb. İlk dəfə keçirilən bu üsulda sistemləşdirilmiş yarışın məqsədi yeni idmançı ları yetiştirmek ve onların peşekarlık seviyesini artırmaqdır. Bu benim ilk solo çıkışım idi. İlk defadan birinci oldum. Buradan Murad Məmin ve beni destekleyen çıkış boyu yoldaşlarıma teşekkür ederim. Keçen defa keçirilen solo capoeira yarışında ben de iştirak etmiştim. İkinciye layık görüldüm. Hareketlerin hamısını düz etmiştim. Çok heyecanlıydım. Rəqibimle aramda bir hal kalmıştı. Ancak bəzi hərəkətlər səhv getdiyinə görə bir xal aramızdan çıxarda bilmədim. Mənim rəqiblərim çox güclü olsa da, mən 12 xal toplayaraq 2-ci yer layiq görüldüm və gələcək yarışlarda daha yaxşı nəticə toplayacağımı söz verirəm. Capoeira üzrə açıq solo açıq turnirində 9 bal toplayaraq 3-cü yer layiq görüldüm və digər yarışlara daha da uğurlu olacağı. Tələbələrimi, çempionlarımı təbrik edirəm. Daha da uğurlarını görmək istəyirəm. İnşallah ki, gələcək yarışlarda onlar uğurlar arzulayıram.